Bravo! Başlayın. Kəliyan komandasında heyətdə problemlər var. Karşılaşma başlayır, Dəmirli Gəyliyan oyunu. Çox maraqlı, gözəl karşılaşma bizi gözləyir. Hərəkət əldən tutsunla. Burak çoğulmuşsun. Getdik. Orxandan Rufinə pas. Rufin Orxana qaytardı. Orxan. Orxan Fərdi oynayır. Orxan Polat solda. Polat. Çobu da oynayır Səyid. Orxan vurmadı. Sol ayağıyla vurdu Elnur. Yan xəttdən Dəmirli komandası oyuna başlayır. Polat, Polat istədiyi kimi zərbə vura bilmədi. Rufin, Rufin arxasında Orxan var. Rufin sağda. Amin, Qəşa. Orxan, Polat solda. Polat, Rufin. Sıx salvo. Gəliyən komandası pressing eləyir. Öz nəticəsini verir. Top yan xəttdən meydan tərk edir. Orxan oyuna başlayır. Orxan, Orxan irəli vurdu. Qısada gəlmədi. Rəşad, təkrar Orxan. Salırsın, salırsın. Top Dəmirli komandasına meydan tərk edir. Nadir ortada. Nadir sağda Səyid. Səyid Orxana baxdı. Orxan topu qəbul edə bilmədi. Təkrar Gülməmmədli topu meydana daxil edir. Polad müdafiədədir. Polad, Rəşad. Sağda Ramin. Ramin Polad top istəyir. Orxana verdi solda. Orxan, Polad. Polad müdafiədən hücuma başlamaq istəyir. Polat Rufin top istəyir, ünvansız ötürmə, top meydan tərk edir. Çıxın, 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 çıxın. Hadi, Rufin, Rufin, Səyid Girdar ya. Qapçı fikrə. Orxan qaçdı, Orxan. Top meydanı tərk edir. Rəşad, Rəşad, Murad ilərdə pres edir. Elnur, Elnur gəlişinə zərbə. Təhlükəli və çevirdi. Kapıyı yandı. Kirak topu oyuna daxil edir.
Cahit Elnur. Uzun ötürmə, vətən qarşıladı. Nadir mərkəzdə, Nadir, Ramin girdi araya. Murad, qapıya baxdı, vurdu. Qapıdan aralıydı. Əmirlinin bütün hücumları demək olar ki, Orxanla başlayır. Orxan, Orxan müdafiədə. Elnur çobu da oynuyor Rufinə qarşı. Bak solda, Polat. Nadir var karşısında, Polat. Nadir'den kesebilmedi. Hakim var elinde. Fikret kapıdan topu oyuna başlayacak. Fikret. Fikret'ti. Orhan karşılıyor. Orhan. Rufin. Rufin Elnur imkan vermedi. Top meydandadır. Orhan. Oynak rakibi. Solda Ramin. Ramin. Polat, Murad arkasından Murad Polat'a karşı çöpü de oynuyor. Terme zərbəsi. Çok şaf eləmir, hiç bir şey. Akurat. Meydan merkezinde. Şan ileri baktı, Nadir ayak koydu. Murad arkanda kaçtı. Oyunu daxil eləyir. Yaşad ileri baktı. Polat top sihir. Murad imkan vermedi. Səid karşıladı. Murad. Yaşad. Elnur. Elnur. Sağda olsun. Gelen bir ay. Arka boşaldı. Elnur yan fettin topuna daxil ediyor. Elnur'dan pas. Demir'i komandası. Yaşad. Rufin. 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 Komanda yoldaşlarını ileri gönderir. Rufin. Amin. Amin. Keçə bilmədi. Səid ayaq qoydu. Səid. Səid. Bitirmədi Səid. Elnur. Elnur. Amin. Murad. Amin. Nadir qaçdı soldan. Murad. Murad. Ayda pozulmuşdu. Gel. Top dəmiri komandasındadır. Polad, Rəşad müdafiədə. Orxan. Sıx burayı. Rəşad. Ramin. Ramin. Muraddan keçə bilmədi. Muraddan gözəl hərəkətlər. Bəli, Murad Ramindən keçdi. Murad sağda Orxan var, pası verə bilmədi. Dinlənmədi. Orxan. Rufin top istəyir. Orxan qapıya baxdı. Vurdu. Qapıdan Azərbaycan keçdi. Təhlükəli idi. Bəli. Röyal topu qəbul eləyir. Elədi. Bəli, Röyal qarşısında Rəşad var. Rəşad topu oyundan çıxarır. Gəl. Orxan, Nadir də gəldi. Solda Elnur var. Elnura gözəl pas. Elnur. İstədiyi kimi saxlaya bilmədi. Bəli, Rufin. Rufin Elnurdan keçmək istəyir. Elnur topu meydandan çıxarır. Gözdən zərbə. Gəl. Rəşad gəl. Rəşad istəyir. Rəşad da gəl. Rəşad zərbə. Rəşadın eyni mövqedən gözəl qolunu istəmişdi. Röyal topu saxlaya bilmədi. Polat saxladı topu. Polat qabı top istəyir. Polat Səiddən keçə bilmədi. Bil, Orxana döndü. Orxan. Rəşad, sağda Orxana, Orxan, Nadir arxasında, Orxan topu itirmədi, Orxan, Nadir imkan vermir ona, Orxan Polada, Polad,
Demiri komandası müdafiədən çıxmağa çətinlik çəkir. Polad Səid qarşıladı. Topunu daxına deyib. Qabil. Qabil müdafiədən irəli pas Rufin. Rufin qarşısında Elnur var. Rufin sıyrıldı. Rufin vurdu top qapının yanından. Təhlükəli zərbə idi. Şirət. Orxan. Səni kimə verə bilmədi. Nadir. Qabil qabağında Qabil var. Nadir. Vurmadı. Nadir. Sol ayağını aldı. Nadir vurdu. 1-0 vurdu. Top qapıdan aralı keçdi. Təşrə Gülməmmətli topu oyuna daxil eləyir müdafiədən. Sağda Rəşad. Rəşad. Gəliyən hücumçulara imkan vermir müdafiədən çıxmağa. Rəşad yan xəttdən topu oyuna daxil eləyir. Rəşad, Rufin saxladı sinəklə. Rufin səydi keçə bilmədi Elnur Gürdahir. Orxan, hərəkətlər, Orxan ayaq qoydu. Elnur, Elnur çox təhlükəli dirəkdən döndü. Qapçı gözləmirdi. Çox təhlükəli epizod. Hatırladım ki, ilk golda Qapçın səhvindən olmuşdu. Orxan. Orxan müdafiədən çıxa bilmir Dəmirli komandası. Rəşad Qapçısına döndü. Qapçı top irəli bilir. Rufin çıxıra bilmədi topu istədiyi kimi. Gəliyən komandasına da. Elnur, Elnur, Elnur sol ayağıyla. Orxanın zərbəsi Qapçıdan möhtəşəm refleks. Əlli oyun. Dəmirli komandası tayma at götürür. Bəli, gəliyən komandasının rəhbəri hakimə öz etirazını bildirir. Bəli, 1-0. Oyun davam edir, gəliyən komandası rəhbəri. Bir de gəli fasilədir. Dəmiri komandası arxadan çıxa bilmir. Yəni, qısa paslarla çıxa bilsə, Polad artıq müdafiəyə çəkilir. Dəmiri komandası zərmə zərbəsi. Orxan, Orxan, Rufin pasdır. Rufin, Rufin. Topu saxladı. Səhid imkan Orxan, pas vermək onu tapa bilmir. Polad top istəyir. Polad qəbul elə. Səid, Səiddən Polada qarşı çobudlu. 5 zərbə zərbəsi artıq gəlir komandasına. Xatırladım ki, 6-cı zərbə zərbəsi 7 metrlik zərbə deməkdir. Orxan, Bakıya'da. Orxan qəbul eləyə bilmədi. Elnur, Elnur, sağda. Elnur qarşısında Orxan var. Orxandan keçdi. Elnur. Bəli, Elnur. Gəliyən komandasının qapısından hakim zərbə zərbəsi təyin edir. 7 metrli zərbə zərbəsi. 10 metr. Bəli. Orçalının Messi rəqəbli oyuncusu Polad topun arxasındadır. Bu da Fikrət diqqətlidir. Polad hesabı bərabərləşdirə biləcəyimi? Polad zərbəsi dirəkdən möhtəşəm gol. 1-1.
Zərbə qarşısında Fikrət aciz idi. 1-1. Elnurdan pas, Royal, Royal solda. Hücumda Nadir fikirləşmişdi, top çatmadı Nadirə. Orxan top istəyir, Orxan. Orxan. Solda Qabil var, Qabil. Qabil topu istədiyi kimi saxlaya bilmədi, Royal ayaq qoydu. Qabildən pasla aldı Fikrətə. Mənəm bayda. Yaşat var, yaşat var. Royal, Royal, Royal qapısı da qarşı qarşıya. Royal qapısında keçdi. Poladı da keçdi. Çox gözəl gol. Çile karşı karşıya, Royal kapısında keşke, Polat'ı da keşke, çok güzel gol. Royal'dan çok güzel gol, kapısını ve müdafiyesini çok usta hareketle kesebildi. Royal hesabı 2-1 çatdırır. Gel yani 2'de mi gibi. Orhan, Orhan sol elinde zerbe. Qabildən tez çatdı topa. Qoymayacaqlar. Baxmadan. Cəmilin qapısı topu irəli vurur. Görüntülü. Mən Polat. Polat qarşıladı. Nadir var arxasında. Polat. Polat keçə bilmədi Nadirdən. Orada pozuntusu yoxdur. Cərimə zərbəsi. Hakim cərimə zərbəsindəydi. Yaşad var topun arxasında. Diqqətli olmalıdır. Yaşad, Yaşaddan pas ilə gəlmədi. Güzel oynadı. Nadir başa düşmədi. Gülməmədi. Gülməmədi. Muradı keçdi. Orxan Nadir ayaq qoydu. Nadir, Nadir. Qabil, Nadir. Toplamda gərgin mübarizə. Qabil qaydanı pozdu. Qabil çobud oynadı Nadirə qarşı. Elnurdan zərbə, top qapının üstündən keçir. Elfin, Allah arxasında. Elfin topu saxlayır. Elfin qarşısında 2 nəfər var. Qabil topu Orxan qarşılayır, Murada çatmadı top. Rufin səhvdən keçə bilmədi. Murad, Murad Royala pas, Royal. Top meydanı tərk edir. 20-25. Şatdan irəli ötürmə, Elnur başı da qarşılayır topu. Gülməmədli nəzarətində top meydanı tərk edir. Orxan, Polar mərkəzdə, Qabil boşdur. Sol tərəfə meyilləndi. Rusun var orada. Polad Nadirdən keçdi, Muradı kesə bilmədi. Elnur bu sağ başlar, Nadir. Əksicon, Nadir. Sağda Murad var, Nadir. Sol ayağına. Murada vermək istədi, Rəşad ayaq qoydu. İndi isə Qabil. Qabil arxasında Orxan var. Orxana pas. Rufin boşdu solda, Rufini gördü. Rufin. Elnur Cümaraya. Top meydanı tərk eləmədi. Murad, Murad hücuma çıxdı. Murad. Başında Polad var, Murad. Royal solda. Elnur, Elnur. Saxlamadan ötürmə vermək istədi. Top burada çatmadı. Solda Orxan Gülməmədli. Qabil qaçdı sola. Orxan onu görmədi. Gəlin tamamlasın. Nadir. Nadir. Polak girmişlər ya. İki oyun davam edir. Səid Sadda. Yəni pas Royal. Gülməmədi mənə olduğuna.
Yaşar! Yaşar müdafiədə gəliyən komanda timeout istəyir. Hakim illik top sizdə olanda. Meydan tərk edəndə. Yaşar! Nadirdən meydan tərk edir. Bu sanki bir divar kimidir. Yaşar! Murat sağda Real boşdu, onu gördü. Realın arkasında kaldı. Aşağı. Sağ döndür. Aşağı. Mükemmeliydi. Elnur. İki defa karşıladı onu. Nadir arkasında Kabil var. Nadir. Seyit. Seyit'den ötürme. Real. Topu saklamadan Nadir ötürdü. Nadir arkadaşa düşmedi. Yapsın. Yapsın. Sağda Polat. Geldim. Zerberle özüm açılır. Geldim. Zerbesi müdafiyesi. Kabil vurdu. Gel mükemmeliydi. Fikret yerindedir. Kabil'den çok gizli zerbe. Fil, at. Meydanda saklayır. Polat sol ayağıyla vurdu. Top sizde mi bunlar? Gelen komandası time out istiyor. Lakin topu kazanabilir miyler? Yaşar kapını gördü. Yaşar sol ayağıyla. Vurdu. Hakim Kabil'e sarı vərəqə göstərir. Kabil Kabil'e karşı təhlükəli oynamış. Hakim təhlükəli oynamadığını bildirir. Edirəm ki, gəliyən komandası 2-1 irəlidə. Çalan bəsin bu. Kabil hakimə itirazını bildirir. Çok maraqlı qarşılaşma izləyirik. Hər iki komandanın gol epizodları olur. Polat'tan Orhan'a, Orhan 4 nöferle hücum edilir. Serpe! Nadir Murat özel oynadı. Fikret ayağıyla topu çıkardı. Rufin'den zerbe, öz oyuncularından kaydır top. Eylül topu ilerli vurdu, Baksa'ya da geldi. Orhan. Orhan. Polat var idi, uzlaşmadı. Murat, Seyit sağda topçuydu. Murat var orada. Murat da Rufin'e. Murat solda kaçtı. Rufin kapıya baktı. Vurur mu? Vurdu. Nadir ayak koydu. Top Rüyal'ın ayakları arasından geçti.
Fərhad topu qəbul elədi. Çətin də olsa topu tuta bildi. Fərhad Kəmərlə. Yoldaşları sağda Murad qaçsın. Muradı gördü. Murad topu saxlaya bilmədi. Gərgin qarşılaşma izləyirik. Polad, Orxan. Orxan iki nəfərdən keçdi. Orxan. Sağda Sərxan var. Orxan. Polad top istəyir. Poladı gördü. Polad qapını gördü. Rufinə. Rufin. Rufin. Yaxşı oynayır. Real karşısında Orxan var. Real topu saxlayır. Real Orxan'ı kese bilmedi. Gülmənmədli güzel oynadı. Polad, Polad Nadir var karşısında. Polad'ın zərbəsi. Tekrar Fikret yaxşı oynuyor. Gelben komandasının kapısı Fikret kapıda inanlıdır. Kapısı topu irəli vurur. Rufin topu saxlaya bilmedi. Səhikdən top meydanı tərk edir. Polad. Solda Rufin var. Polad. Sağda Serkan top istiyor. Polad'ın oynuyor. Karşısında Seyit var. Polad. Polad kapıya bakır. Reşad'a sakladı. Reşad onun başa düşmedi. Nadir Murad top istiyor. Nadir karşısında Reşad. Nadir. Murad'a güzel pas. Murad karşısında kapısı var. Oyna. Top meydanı terk edemedi. Kapısından geçmişti. Mehmetli. Polad. Polad. Orxan, Orxan, Orxan zərbəsi, sol ağırla top kapıdan azar al keçdi. Amit dəyişlik eləyir, Nadirin yerinə Röyal girdi meydana. Rufin, Orxan, Polat müdafiəyə qədər çəkilir. Polatdan Rufinə pas. Rufin istədiyi kimi oynaya bilmir hələ ki. Murad, Murad çox gözəl mübarizə aparır. Seyid və Vəli, hakim ikisini bitirir. Bəli, ikinci isə Gəyliyən komandasını başlayır. Murat solda. Murat. Topu qəbul eləyir. Zirəli attı. Polat. Polat topu qəbul elədi. Polat soyağı ilə zərbə. Elnur. Top Polatdan meydan tərk edir. Elnur topu irəli vuracaq. Elnur. Orxan. Orxan. Dabanla pası Gülməmmədlidə qaldı. Təkrar Elnura saxladılar topu. Elnurdan pas. Orxan, Elnur, Murad, Rufin. Elnur solda. Elnur kapıya baktı. Kapısı iki əmbədə toplam elədi. Topu irəli vurdu. Orxan, Serkan topu qəbul edə bilmədi. Seyid var arxasında. Real, Real sağda. Rufin gəldi qarşısına. Real kapısına döndü Fikret. Solda Seyid. Orxan mərkəzdə Polat gəldi qarşısına. Orxan sağda Murad. Gülməmmədli ayaq qoydu. Out. Təmirli komandasındır. Polat. Polat. Murad ştrafı görsən mənə sən. Görsən verir. Qarşısında 200 puançı var idi. Geriyə döndü. Reşad müdafiədə. Reşad müdafiədən çıxmağa çalışır. Oyuncusunu axtarır. Reşaddan pas Rufinə. Rufin saxlaya bilmədi. Murad. Sağda Orxan, Murad, Murad özü oynayır, Murad, Gülməmmədlə ayaq qoydu, Seyid zərbəsi, Orxan, top Sərxandan qapçı topu tutur. Şad, Polat top istəyir, Elnur imkan vermədi. Fikret topu oyuna daxil edir. Reşad, imkan vermədi, Reşaddan zərbə. Orxan özü topu qabağında dayandı. Polat topu yandan tutan xəttən oyuna daxil edir. Orxanı götür. Orxanı götür. Polat. Ramin oyundadır. Ramin top itirdi. Royal, Elnur. Ramindən çobu da oyun. Zərbə zərbəsi Gəyliyən komandası. Polat zərbə zərbəsini. Elnurdan irəli pas. Top kapçıya qədər gəlir, kapçı topu oyuna daxil edəcək. Kapçı, kapçı uzun pas. Polat qəbul edə bilmədi Elnur vardı arxasında. Rufindən sağa Ramin. Ramin! Sən onu udarın mıdır? Çox pis zərbə oldu Ramin. Yan xəttən oyuna daxil edir, gəliyən komandası. Elnur, Elnur, uzun ötürmə ilə. Kapçıya qədər gəlir. Rufin var yanında. Yan karşısında. Şimdi bu.
Rufin, Polat ortada paslıyor. Rufin'den Polat'a, Polat topu saklayabilmedi. Real tekti, Real. Ramin sıkır onu, Real. Ramin girdi araya, Ramin'den pas Rufin'e, Rufin'in pası. Polat, Polat, çok güzel bir epizodda topu kapıdan geçirebilmedi. Polat'tan gözlenilmez zerbe. Reşat girdi araya, Polat, Reşat sağda, Polat. Ramin var yanında, Polat arkasında Orhan. Polat özü döndü, Polat sol ayağıyla zerbe, top kapı üstünden keçir. Daha bir hücumu boşa verdi Demir'i komandası. Nur, uzun pas. Orta ayağıyla topu zarlaştırdı. Murat araya girmek istedi, Nadir'den aldı topu. Nadir, solda Real karşısında kapçı var. Real'ın zarbesi kapçıdan çok güzelsin. Real ile topu karşıladı kapçı. Real, Reşat'tan sığınmasın. Reşat kaydanı pozur. Ömür geldi topun arkasına. Murat vurmak istiyor. Ömür topu Murat'a vermedi. Murat Orhan var. Elnur'dan zerbe. Birbaşa kapıya. Top kapı üstünden keçdi. Sıdan Kürmemmedli müdafiyeden çıkıyor. Kürmemmedli. Polat Seyid ayak koydu. Top meydandan çıkıyor. Ramin. Ramin'in Polat'a. Polat. Üstünde iki oyuncu var. Polat topu oradan çıkardı. Orhan topu itirdi. Orhan topu saklıyor. Orhan. Polat varlığında. Polat üstünden bir komandası. Polat'ın zerbesi top kapıdan azar al keçdi. Rufin pas istiyor, etirazın birbirine iki pas vermedi. Şer topu ona daxil edilir. Elnur, daha bir uzun götürmə. Reşat karşıladı, Rufin topu saxladı yerdanda. Rufin, Ramin. Ramin çok güzel sıyrıldı. Rufin'e saxladı. Rufin kapıya baktı Polat. Solda Polat, Nadir var. Rufin. Murat karşısında çok üstü var. Murat'tan güzel hareketler. Murat kapıya baktı. Durdu. Top kapıdan Orhan geçti. Reşat. Kürmemmedli. Reşat'ın hücumu hazırlıyor. Arkasına döndü. Sıdan Reşat'a. Reşat. Rufin. Rufin tekrar topu saklayabilmedi. Rufin topu istediği için kabul edebilmedi. Murat'tan imansız ötürme. Kürmemmedli. Oyuncuların çağırı. Pas vermeye oyuncu aktarı. Kürmemmedli müdafiyeden çıkmak istiyor. Ramin, Ramin sağda. Geldi Reşat Rufin var. Reşat'tan güzel pas. Ramin, Ramin topu gelmeden vurdu. Kapısı yerindedir. Sevinç mi zerbe vurabilmedi. Orhan süresiyle sakladı. Sol ayağıyla vurdu. Polat ayak koydu. Polat oradaydı. İçer Polat. Orhan Nadir. Nadir vurdu. Rufin'e değil ve meydan terk edildi. Zerbe çok güçlüydü. Rufin yakışıdı. Oyuna devam edildi. Şöyleyen komandası time out götürdü. Bir de gayri fasıl var. Yani Zöhrab'ın sesini eşidirsiniz. Çok gür sesi var. Reşil Aksu rehber. Aralın giden karşılaşmada oyuna tövbelerini verir. Ormeşen İnzoğlu karşılaşması. Bəli, Zöhrab bildirir ki, hakimə təzyiq var. Qabil hakimə etirazını bildirir. Dəmirli komandası hələ ki istədiyi oyunu oynaya bilmir. Onun əlində qutsu var, qutsudan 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 qutsudan. Bu
kutusu da Reis'in de fark ediyor. Bildirdi çay ayağında bu sıvara tam bildirdi ki Reis'in de hakim izaza verilir. Yan xəttdən Orxan top oyunu daxil edir. Karşısında Gülməmmədli var. Nadir girdi araya. Top keçir. Bir dəqiqədə timeout verəcəksən. Bir dəqiqə uşaq atır. Top meydandan kenara çıxır. Əcəb elə. Bəli, ikinci topu olmadığı üçün oyunda vaxt yanır. Ara baxır təşkilatçı. Bəli, təşkilatçı ikinci topu gətirə bilmədi. Oyunçuların köməyi ilə top meydana qayıdır. Nadirin təsikalarına öyle top atılır, kapçı. Nadirin nəzarətində top meydandan çıxır. Kapçı fikirət oyuna daxil eləyəcək. Nadir irəli vurdu. Ünvansız ötürmə. İndisə Rəşad topu oyuna daxil eləyir. Rəşaddan irəli. Polad arxasında Elnur var. Polad sıyrılmaq istədi. Nadir ayaq qoydu. Qabil oyundadır. Sıx. Rəd, Səid. Səhiddən ötürmə, Polat girdi araya, Gülməmmədli, 4 nəfər hücuma çıxır. Orxan, Qabilə pas gəlmədi, Elnur girdi araya. Elnur, Gülməmmədli imkan vermədi əks hücuma. Yıldan uzun ötürmə, Orxan qarşıladı Rəşaddan öncə. Orxan, taban pası, Murad qapçıdan keçdi, vura bilmədi Murad. Son anda qapçının müdaxiləsi Murada imkan vermədi. Güzel zərbə. Xandan pas Nadir. Elnur solda. Elnur sol ayağını aldı. Vurdu. Kapçının müdaxiləsi. Top Rəşaddan gəlmişdi. Tekrar güzel zərbə. Xan Nadir top istəyir. Nadir pas. Nadir. İstədiyi ki vura bilmədi. Top çox aralı keçdi qapıdan. Kapçı sürətli başlamaq istəyirdi. Olmadı. Olmadı. Mərkəzdə Rufin. Tək ötürmə sağa, Rəşad zərbə, Elnur var qarşısında, Rufin vurdu, zərmə zərbəsi, Nadir çobu da oynuyor Rufinə qarşı. Qabil Nadirə etirazını bildirir ki, yavaş oyna. Arxasında Polad və Rəşad var. Hər ikisinin çox güclü zərbələri var. Stengəyə deyəcək. Namin oyunda. Hansal küncə çəkdi. Rəşad vuracaq. Rəşad Polada pas verə bilər. Rəşaddan Polada. Polad vurdu. Nadir var qarşısında. Nadir çox sayıq oynuyor. Nadir oxumuş götürməli. Yan xəttdən Polad oyuna daxil edəcək topu. Hesab 2-1 gəliyən komandasının xeyrinədir. Təkrar Nadir. Hər topun qarşısında Nadir var. Düzünə. Orxan adaşından keçə bilmədi. Gəliyən komandasındadır. Muradın zərbəsi qapçı. Çox yaxşı oynadı qapçıdan gözəl seyir. Nadir Elnur sağda. Elnur saxlamadan vurdu. Top qapı üstündən keçir. Gəliyən komandası Polad epizodunu dəyərləndirə bilmədi. Şad Rufin solda. Rufin Raminə pas. Ramin Nadir. Nadir imkan vermədi Raminə. Nadir cüssəsi ilə topu saxlayır. Elnur topu oyuna daxil edir. Gülməmmədli topun arasına girdi. Rufin sağda qarşısında Elnur var. Murad ayaq qoydu arxadan. Rufin topu itirir. Elnurdan Murada. Elnur qaçdı solda. Sağda Royal. Top sürətli idi. Royal topa çata bilmədi. İkinci hissədə hələ ki gol izləməmişik. Qapçı top irəli vurur. Elnur qarşıladı. Top yan xəttdən meydanı tərk edir. Rəşad, Polad yenə müdafiəyə çəkildi. Hücumda Poladı topla təmin edə bilmirlər. Rəşad, Orxan. Ölkəli oyun var idimi? Yoxdur, Nadir. Nadir imkan verir. Murad, Aynavurun.
Başında Murad var, kalada. Murad merkezde, Murad'ı keçti. Polat zərbə yine nadir. Rufinden pas Polada. Sağda Rami var idi. Polat'ın zərbəsi. Sıra kimi geldi. Kapçıdan. Rəşad topu saxlayır. Rəşad döndü. Rəşad vurdu. Elnur'dan. Küçdən zərbə. Rufin topun arkasında. Polada, Polat dönə bilər mi? Polat, Nadir var arxasında. Polat Nadir imkan vermədi Polada. Təkrar küzdən zərbə. Peki Nadir keçid vermir. Polat'ın zərbəsi. Kapıya geçsə təhlükəli ola bilərdi. Səyid sağda, Səyiddən pas. Ramin Murad'dan öncə imkan vermədi. Səyid top oyuna daxil edir. Səyiddən pas Royal. Royal da burada. Ramin. Ramin. Ayaq koydu. Səhlükəli hücumun qarşısını kəsdi Ramin. Royal. Orxandan keçdi. Royal. Sərmiyə onu tutapa bilmədi. Qaxtısına döndü. Şirət. Topa dirəldə sıxdı. Murad. Ramin. Murad. Gündənmədi. Səyid top uzaqlaşdırdı. Rufin Royal. Royal Əkçizun Murad kapını gördü. Murad vurdu. Seyidin Rufin sağda. Royal karşısında Rufin topu saxlayır. Rəşada. Rəşad Orxan. Orxan ayaqları arasında Muradın. Yenə Nadir var. Nadir girdi araya. Orxan öz topuna döndü. Orxan Rufinə. Rufinin zərbəsi Fikrət bir daha yerindədir. Polat. Poladın zərbələri istədiyi kimi alınmır hələ ki. Polat çox epizod əldən verdi. Rufinin zərbəsində qapısı Fikrət yaxşı oynadı. Fikrət buyur xatırladım ki, çox inanma oynayır qapıda. Murad, Rəşaddan keçdi. Murad qapısı çox gözəl oynadı, möhtəşəmsin. Hər iki qapısıdan gözəl seyirlər gördü. Polat əksizuma çıxmaq istəyir dəmini. Orxan, Nadir var qarşısında. Nadirdən. Polat, Polat. Nur var qarşısında. Polatdan pas. Ramin'e geldi. Mərkəzdə Ramin. Ramin qapıya baxdı. Vurdu. Təkrar Fikrət. Yerlə vurdu. Uzun. Fikrət bugün çox inanlı təsir bağışlayır. Murad gəl, Murad. Rəşad. Rufin. Rufin. Polat, Polat qəbul elədi. Polat Nadir imkan vermir. Nadir girdi araya. Nadir, Orxan solda. Nadir özü getdi. Pası, möhtəşəm pas və gol. Bu golü Nadir. Məhmədli komandasının oyuna səsləyir. Rəşad top uğrunda gərgin barza gedir. Polat solda. Polat Rufin var içəridə. Yenə Fikrət, yenə Fikrət. Fikrət çox gözəl oynayır. İmkan vermir Dəmirli komandasına. Elnurdan pas Rəşad girdi araya. Vaxta var oynamaq olar. Rəşaddan pas. İstədiyi kimi alınmadı. Orxan Ramin girdi araya. Ramin. Sağda Orxan. Heç kim yoxdur orada. Qapı xəttinə paralel ötürmə, heç kim topa toxunmur. Royal topa çatdı mı? Topu meydanda saxlayır Royal. Rəşad imkan vermədi, qapıcı oynayır. Qapıcıdan Polada, bəli Polad. Polad, sağda Orxan var, Orxan. Orxan keçə bilmədi Elnuru. Royal. Gəliyən əksüzüma çıxır. Royaldan zərbə. Top Rəşada deyil. Meydan tərk edir. Bəli, Qabil bildirir ki, gəliyən komandası yorulur. Royal.
Real geriye döndü. Kapısına. Kapısı deli baktı. Vurdu. Nadirlerin. Nadir, Nadir. Nadir meydan her yerinde. Orhan tekrar müdafiyeden çıkmaya çalışıyor. Murat'ı kesiyor. Karşısında başı var. Orhan'dan pas. Kufine çatmamış. Seyit ayak koydu. Seyit güzel oynuyor. Seyit iki nefere bir. Seyit'in zerbesi kapısı güzel oynadı sol ayakıyla. Murat'ın zerbesi top kapının üstünden geçiyor. Real gol imkanını değerlendirebilmedi Gəyliyən. Kapısı imkan vermedi hesab arasındaki fərq artsın. 3-1'di hesab. Nadir sol ayakıyla aldı. Gösterdi vurmadı. Sağa pas. Seyit. Seyit'in pası ön kovak girdi araya. Orhan'a çatmadı top. Murat Güncdən topu oyuna daxil edəcək. Nadir deyir ki, məni atma. Nadir yorulub. Murat bilə bilə topu Nadir attı. Nadir. Nadir dəyişli istəyir. Nadir dəyişli istəyir. Profil, Polat. Polat müdafiədən çıxmağa çalışır, Orxan ayaq qoydu. Demirli komandası oyuna alınmır. Orxan, Orxan topu meydanda saxlaya bilmədi. Top meydandan çıxır. Oldu, kimindi? Hamının yaxşı tanıdığı Polat, Orxan, Rufin triosu hələ ki istədiyi kimi oynaya bilmir. Gəliyən komandası 3-1 yerdədir. Orxan müdafiədən çıxmağa çalışır. Orxan üç oynuyor. Bəli, heç bir komanda yoldaşı köməyə gəlmədi. Orxan topu meydandan çıxardı. Murat. Saxlaya bilmədi. Murat saxladı topu. Rəşad ayaq qoydu. Rəşad ikinciyə çıxır. Polat qabil qaçır əli. Polatdan Rufinə. Rufin topu saxladı. Polada qaytardı. Polatın zərbəsi. Top Seyit'ten meydanı tərk edir, top qabilə dəymədi. Qabil, Orxan. Orxan sol ayağına. Top meydandan çıxır. Seyit topu oyuna daxil edir. Elnur müdafiədə. Orxan herhalde presini edir. Dəmiri komandasından daxil edir. Masın bitməsində 5 dəqiqə var. Hesab 3-1 gəliyən komandasının xeyrinədir. 2 gol vurmaq üçün 5 dəqiqə məncə kifayətdir, oynamaq olar. Səid sağda. Səid qapıya baxdı, Rəşad ayaq qoydu. Rufin. Çıxa bilmədilər. Nadir. Nadir solda Elnur var. Bu ayaq qoydu. Rufin. Solda Rufin. Sağda Qabil. Ortada Orxan var. Rufindən ayağın çölü ilə pas Qabilə çatmadı. Top Fikrət daha öncə davrandı. Murad qapısıyla təkbətək. Murad daha bir gol imkanı əldən verir. Top kapıdan azar al keçdi. Təhlükəli zərbə idi. Rəşad, Polat, Orxan, Dəmirli komandası tələsməlidir. Polat. Orxan ayaq qoydu. Çox təhlükəli hücum. Orxandan pas. Murada top çatmadı. Bəli, Murad etirazını bildirir. Hakim fitdən sonra topa vurduğuna görə Murada sarı verir. Qabil. Dəmirli komandasında ruh düşkünlüyü görülür. Orxan, Orxan komandanın hücuma saxlayır. Orxan. Orxandan pas Rufinə. Rufin. Möhtəşəm pas Polada. Polad qapçı Nadir ayaq qoydu. Qapçıya dəymədi. Nadir çıxdı. Nadir ayaq qoydu. Uşaqlar, 4 dəqiqəmiz var. Orxandan zərbə. Yenə Fikrət, yenə Fikrət. Fikrət yaxın dirəkdə möhtəşəm oynadı. Elə top götürdü. Orxan solda. Elnur topu qəbul edir. Elnurdan zərbə. Murat çoxladı topu. Röyal var. 2 nəfərə hücum. Röyalın zərbəsi. Və budur. Gol. Budur. Gol. Növbəti gol. 4-1. Davamlı hücumlardan sonra Gəyliyən hesabı artırır. 4-1. Hesab yeri arasındakı fərq 3 topa çatır. Vaxt azalır. Dəmirli komandası ruhdan düşür. Şah.
şart. Murat düşme! Finler sağda. Murat düşme! Finler Serkan'a. Serkan. Serkan nadirden keçdi. Serkan gözü açıq attı. Polad'ın sol ayağıyla zərbəsi. Yenə top kapıdan aral keçdi. Polad bugün bir çox gol imkanını boşa verdi. Və bu da hesabda özünü göstərir. Nadir Serkan. Serkan var qarşısında. Gənc oyuncu. Serkan. Serkan solda Polad. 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 Yenə Nadir, Nadir ayaq qoydu. Nadir meydanın hər yerində var. Rufin. Real'dan top meydanı tərk edin. Küncdən zərbə. Ünlü imkan vermədi Serkan'a gəlsin. Rəşad. Oyunun bitməsinə 2 dəqiqə qaldı. Orxan. Orxan. Polad. Real gəldi qarşısına. Polad Real'dan kesə bilmədi. Real, Real, Real 3 nəfərin arasında. Real kesə bilmədi. Bəli, Real qaydanı pozdu. Polada qarşı. Çeyliyən komandasının ehtiyat skamyasında hakimə qarşı etirazlar var. Rəşad qapıya vuracaq. Qapçı qapıda diqqətlidir. Canlı səddə Nadir Real var. Qapçının 9-luğu qoldur. Səhv qurdu Sinkan. Bura bilmədi Rəşad. Sağda Orxan, Orxan. Özü baxdı qapıya. Qapıya geçsə qol ola bilərdi. Top qapının üstündən keçir. Poladın səhvi Real. İstədiyi kimi vura bilmədi. Hatırladım ki, onların qarşısında çox az vaxt qalır. Yavaş yavaş qayıt vura. Serkan çox gözəl oynadı. Nadirdən uğurladı topu, lakin topu meydanda saxlaya bilmədi. Çox gözəl hərəkət idi. Gənc oyunçu Serkan. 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 Serkan'dan Rəşada. Rəşad. Elnur meydan mərkəzində komandasında. Nadir, Elnur top istəyir solda. Nadirdən çox güzəl pas. Elnur top ayağına dolaşdı Elnurun. Elnur topu qəbul edə bilmədi. Orxan. Orxan çıxır meydan mərkəzində. Orxan özü irəliyir. Nadir var yenə qarşısında. Polada pas. Polad. Polad döndü vurdu. Top qapıdan aral keçdi və hakim oyunu bitirir. 4-1.